Etirazınızın səbəbi nədir? 12 ildən artıqdır ki, mən bu arabanın qapısındayam. Prezident aparatı, bura, Daxili İşlər Naziri, Milli Məclis, hər yerə. Məni iki dəfə küçədən uğrayıb dəlixanaya yerləşdiriblər. Sağ-sağlam adamı. Və bugünə kimi bu cinayətlər öz hüquqi əhlini tapmır. Deyirlər ki, güya Fuad Ələsgərovun göstərişi ilə Oqtay Şirəliyev, Kemaləddin İdarov, Mahir Muradov, Faiq Tağzadə, Fikrət Məhmədovun göstərişi ilə bu cinayətlər ört basdır edilir. Belə də dövlət olar. Cənab Prezident deyir ki, dövlət məmurları dövlətə, xalqa şərəf eləyəcək xidmət etməlidirlər. Bunlar necə xidmət edirlərdir? Respublikada elə bir dövlət qurumunun rəhbəri qalmayıdır ki, məni qəbul etsin. Hamı da bilir bu, məni qanunsuz dəlixanaya yerləşdirmək fikirləri. İndiyə qədər də heç bir tədbir görmürlər. 19 sentyabr 2010 və 20 fevral 2014-cü ildə məni iki dəfə həkim, polis, prokuror, Fövqəladə Hallar Nazirliyinin Dövlət Gömrük Komitəsinin əməkdaşları məni küçədə uğrayıb, məhkəmənin qərarı olmadan və 4 ildən sonra heç bir əsası olmadan dəlixanaya yerləşdirilir. Və məni əsas bütün dövlət qurumlarının rəhbərləri qəbul edir. Xahiş edirəm, cənab prezident, çağırın o dövlət məmurlarını, kim ki məni qəbul edir. Yaqub Eyyubov, Ziyafət Əsgərov, Bahar Muradov, üç dəfə, Mədəd Quliyev, Süleyman Elmir Süleymanova, Oqtay Şirəliyev, Kümələdin İdarov, Mahir Muradov, Faiq Tağzadə, Fikrət Məmmədov, sonra Ramil Usubov iki dəfə vəkilimlə bir yerdə, Vilayət Eyvazov, Aydın Əliyev və digərləri. Və hamı da bilir ki, mənə qarşı ağır cinayətlər törədiblər. Adam oğruğu ilə ağır cinayətlər törədiblər. Ya, iyunun 3-də baş prokurorun birinci müavini İlkin Məmmədov məni qəbul etdiyi zaman biabırçılıq qaldı ki, bu dövlət məmuru qayıdıb deyir ki, yəni hər ailənin üzvü öz ailənin üzvünü dəlixanaya yerləşdirə bilər məhkəmənin qərarı olmadan. Də mən də xahiş elədim ondan ki, bəs artıq dərəcədə ayın 26 sentyabr 2019-cu ildə qanunsuz qərar ləğv olunmalıdır. İlkin Məmmədov qayıdıb dedi ki, bəs şeydir, güya cinayətkarları cinayət məsuliyyətinə cəlb etmək müddəti keçir. Demişəm, onda siz cinayət işini açın, qərar qəbul edin ki, cinayətkarları cinayət məsuliyyətinə cəlb etmək müddəti keçir. Deməli, qərar verir. Bir aydan çoxdur ki, İlkin Məmmədov məni qəbul edib, heç bir nə sənəd, nə məktub, nə cavab vermir. Haçana qədər bu biabırçılıq davam edəcək? İlkin Məmmədovun qəbulunda nə vaxt olmuşuz? 3 iyun 22-ci ildə. İyunun 3-də. Bir aydan çox vaxt keçib, İlkin Məmmədov mənə nə məktublarıma, nə ərizələrimə cavab vermir. 10 il ərzində Fuad Ələsgərovun qəbulunda olmuşam. 10 il ərzində, hər ayın birində mən qəbulda olmuşam. Zakir Qaralı məni 6 dəfə. Rüstəm Musubov məni 9 dəfə qəbul etsələr də bugünə kimi mənim sənədlərimə cavab verməyiblər. Hətta dəfələrlə məni təqdir ediblər, hədələyiblər, küçə sürüşlərinə söylüblər. Cənab Prezident, xahiş edirəm. Baş prokurorun qəbulunda olmuşsunuz, yeni baş prokuror? Yox, Kəmran Əliyevin qəbulunda olmamışam. Kəmran Əliyev, şeydir, adı nədir? Buyur. Buyurun. Bunlar da analarına da belə hörmət edirlər də ola bilsin. Cənab Prezident, xahiş edirəm, göstəriş verin. Kəmran Əliyev məni qəbul eləsin. Mənim sənədlərimə, sübutlarıma cavab versin. Çünki Fuad Ələsgərov və dövlət məmurları sizə aldadırlar. Sizin göstərişlərdə məhəl qoymurlar, etinasızlıqla yanaşırlar, saymamazlıq edirlər və mən adlarını çəkdim. Xahiş edirəm sizlər, cənab prezident, gedin çağırın o dövlət məmurlarını, deyin ki, bu xanım sizin qabulunuza gəlir. Bu qədər dövlət məmuru bir qadının, ananın, 75-77 yaşında qadının hüquqlarını niyə müdafiə edə bilmirlər indiyə qədər? Xahiş edirəm. Siz öz adınızı, familiyanızı, siz gəlib onu qapmaq olmaz,
cemaatin elinden. Ayıp olsun senin için. Öz anama da böyle hürmet edilsin. Mən lazım değil, mən kabulda olmuşam. Getdi ki, mən kabulda olmuşam bir ayımından qabaq. Ne için cevap vermir? Heç bir istilak hareketleri aparılmıyor. Ümumiyyətlə, bir abırçılıq haldır ki, 10 il ərzində 9 dəfə prokurorun qərarı ilə olunub. Heç bir istintaq hərəkətləri aparılır. Nə üzləşmələr, nə ifadələr, nə imza nümunələri. Ən açıq... Bu prokurorun qərarını kim ləğv eləyir? Məhkəmə? Bakı Sabah İran prokurorunun qərarını 5 dəfə Bakı Şəhər prokurorunun Bakı Şəhər prokuroru ləğv edib. Bakı Şəhər prokurorunun qərarını 4 dəfə şəxsən Rüstəm Usubov 3 dəfə ləğv edib. Bu nə əsasən ləğv ediblər? Nə əsasən ləğv ediblər? Ha, cinayetkarlar gəzirlər özləri üçün. Ən maraqlısı odur ki, bu adamlar prezidentin Mehriban Aliyevanın kölgəsi altında yatırlar, gizlənirlər və onun da adından istifadə edirlər. Sağlam anasını dəlixanaya saldırana bu dövlətdə vəzifə verirlər. Belə şey olar. Kimdir, həmin adam kimdir və hansı vəzifə? Həsən Çingiz oğlu Sultanzadə. Demək, bu müstəntiq idi. Gömrük komitəsində. Mən şikayət elədim, bunu adı işçi idi. Elədilər müstəntiq. Zakir Qaralıb 2 may 2016-cı ildə Aydın Aliyeva məktub göndərib ki, bu adamın tutduğu vəzifəsində qalıb-qalmaması məsələsini qaldırır. Bir biabırçılıq aldı ki, baş prokuror və cinayətkarı cinayət məsuliyyətini cəlb etməyə qorxur. Yəni ki, bilir ki, onun arxasında kimlər var. İndi məsələ odur ki, Həsən Sultanzadə kimdir? Yəni, həkimlər, məndə sənədlər var. Həkimlərə külli miqdarda rüşvət vermişəm, pul vermişəm. Polis, 9-cu polis bölməsi gedir, JK-ın işçisinə deyir ki, siz də gedin Ali xanımdan şikayət edin, oğlu sizə pul verəcək. Məndə elə sənədlər var ki... İndi hal-hazırda hansı vəzifədədir? İndi də generalın mavini eləyiblər. Mən başa düşmürəm, indi də bir dənə 51 yaşında arvad peydə olub, özünü göyək ki, bunların qovumudur, Həsən Sultanzadənin birinci atasının birinci həyat yoldaşından olan qadındır, 51 yaşında Sevinç Sultanzadə. Qayıdıb deyir ki, mən onu general da eləyəcəm. Başa düşmürəm, cinayətkarı necə general eləyirlər? 10 ildən çoxdur ki, bu cinayətkar adam oğruğu ilə ağır cinayət törədiblər. Məni 2 dəfə küçədən uğrub məhkəmənin qərarı olmadan dəlixanaya yerləşdiriblər. Özdə ən maraqlısı odur ki... İndi sizi qəbula dəvət edirlər, gedirsiniz mi qəbul? Nə qəbul? Mənə, deyirəm, Elçin Məmmədov məni qəbul eləmişdi bir ay bundan qabaq. Cavab verməyib, heç neyləmir. Ən də maraqlısı odur ki, Sabahiran bir dəqiqədə baş prokurorluğun istintaq idarəsinin rəisi Neymət Əvəzi. Məni 7 dəfə qəbul eləmişdi Zakir Qaralıb burada olanda. Mən ona təqdim etdiyim sənədlərə cavab verə bilmədi. İndi bu adam nə yazır? Yazır ki, Azərbaycan Respublikasının Cinayət Prosessual Məcəlləsinin 39.1.2 bir dəqiqə. 39.1, yəni ki, əməllərində cinayət tərkibi yoxdur. Həsən Sultanzadə məni 3-cü dəfə dəlixanaya yerləşdirmək üçün Adiyyət Olumun qurumun rəhbərinə Kemaləddin Edərov məktub yazıb ki, xayiş edir, mənə kömək edilə, anamı dəlixanaya salın. Buyurun, belə bir abırçılıq olar. Xayiş edirəm, cənab prezident, artıq dərəcədə 12 ildir ki, mən sizə müraciət edirəm. 10 il ərzində Fuad Ələsgərovun qabılında olmuşam. Xayiş edirəm, artıq dərəcədə mənim məsələmi nəzarətə getirin. Xayiş edirəm, cənab prezident.